Pa! Yatır hələ. Hə, nə dururam, da dururam. Ta nə durursan axşam düşür. Nə ayırıqlar? Xalqın uşağı 7-dən 8-dən durur, tüyüb işin gününü dalınca. Sən ancaq yat. Xalqın uşağı, xalqın uşağı. Bəs də bildik də. Nə varsan? Hə, heç nə. Maşın şəkilərə bax, sənəmi? Xalqın uşağı 700 bandan universitetə girir. Estağfurullah. Tula sən gəl- də otur ancaq maşın şəkillərinə bax. Tula gələn bunlar. Ənə var, niyə də bilmə bunları? Ha. Ba, nə axşam çıxa bildin ha? Axşam sey. Axşam yox, səhər açıq, səhərə yaxın gəlsən evə. Uşaqlarla gedib çayxanaya. Hə, xalqın uşağı saat 9-dan 8-dən evdə olur, hava qaralmamış. Səhərə yaxın gəlsən evə. Xalqın uşağı. Keç çörək su içəsən. Nə var, nə yox? Sağ ol. Ağrı verəmsən? Sözünü de. Hə? Ara söz elə belə sən. Hə, canın dərdindir. Bunun var. Nədir ki? Heç nə, ev uşaqlarla bir tutarlı bir iş var. Tutarlı. Hə, tutarlı bir iş var. Qoyacaq uşaqlar deyə 5 qoy 10 götürəsən. Hə, utanırsan sən. Hə, bu neçənci batırdığın işdir? Xalqın uşağı şirkət qurur, idarə eləyir. Hələ də böyüdür şirkəti. Sən də gəl ki, pul lazımdır, nə bilim. İş qururuq, dur, hə, dur. Xalqın dur, uşağı. Dur, ayıqda, dur, dur ki. Xalqın uşağı. Özüm zəhərmişəm. Bəs problemlər var da. Bu da bu yoxdur, nə deməkdir? Vallah. Bir nə olmur ki? Çay içmirsən əvvəl? Hə, yox, yox qaqa, bəs. Özüm gəldim, eləməz. Lap yaxşı yaxşı qaqım. Var da gələcək, nə bəzən gələr. Hə, Muradın nəyəsən ay qaqa sən? Xalası oxuyum. Hə, lap yaxşı, lap yaxşı. Hə, Muradla bizim uşaqlığımız keçir. Çox problemlərimizi bir yerdə həll eləmişik. Adın nədir? Adın Cəmiyyət. Məndə də Azad. Çox fikirləşirlər, bu da qurublar. Nə? Cart, heç nə. Hə? Heç nə, heç nə. Gəlsin də gəlsin. Hə, gəlir, heç nə. Hə, yaxşı oldu, heç nə. Əxanın ondan oturmuşuq, hə, heç nə, yaxşı uşaqdır, hə. Hə, heç söhbətləşirik, heç nə oldu. Tələsmə, tələsmə, yaxşı oldu. Hə, Murad da deyir. Gəlir? Gəldim, hə, 5 dəqiqə, 10 dəqiqə gedir, oldu ya. Sən, Mabala, sən cəmiyyət oldu, eləmi? Hə. Hə. Haranı qutarmışsan? Məktəb zədə oxuyub eləyirsən, yoxsa nətər? Hə, məktəb qutarmışam, universitet qəbul olmuşam da, qutarmışam da, 700 balla. 700 balla? Hə. Xalqın uşağı 700 balla universitetə girir. Estağfurullah, estağfurullah. Tula sən gəl- də otur ancaq maşın şəkillərinə bax. Oldu, mənə bura qoyun, bura belə. Narahat ol. Narahat olma, cəmiyyət. Eşt, sən universitet qutarmışdın mənə, universitet 700-lə. Hə. 700 balla. Baxma, işsat tapa bilmərsən. Ev oxuyanlar iş yox da. Hal-hazırda şirkət idarə edir. Hı? Şirkət. Nədir? Hal-hazırda şirkət idarə edirəm, şirkət. Sən idarə edirsən? Hə. Cəmiyyət. Xalqın uşağı şirkət qurur, idarə eləyir. Hələ də böyüdür şirkəti. Bəli, bəli. Xeyr, saat 9-da mən İş görmürəm, yəni yatmaq vaxtım deyil, iş görmürəm. Yəni narahat olmayın, hər şey onunla qoyacam, bəl. Hər şey qaydasında olacaq, narahat olmayın. Siz sağ olun, siz sağ olun. Əbu, Murad da gəl, sən gedib oturardı, çayxanada zatda. Çayxanada? Əbu, oturardı, səhər 1, 2, nə bilim, 3, 4, biz yatmaq yox da, düş küçüyə, çayxana, nərd vır, damla vır. Allah haqqı. Ona, hə? Niyə elə geç? Gözünə də 1-2 geçdi. 1-2 nədir? Mən saat 1-2-də yadıma şübhədə gəldim. Saat 8-də, 9-da gəldim evə. Xalqın uşağı saat 9-dan 8-dən evdə olur, hava qaralmamış. Qızım, oyusan sən.
application zaten yüklənmişsən bu evə? Yox. Ha, cəmiyyət. Hə. Sən neçədə durursan? 8-də gitti dururam, işimə gedirəm. Xalxın uşağı 7-dən 8-dən durur, tüyü işin gücündə alınca. Sən ancaq yat. Ha, bura bax. Ha. Cəmiyyət. İşdirəm. İşçi, sigaret, nə bilmə bu, pis vərdişlər. Bunlar da yoxdur səndə. Heç bir. Nifət edirəm. Sigaret nə? Sağlanmağa ziyan, araqdır. Sağlanmağa ziyan, qumar, ev dağıdır. İş gücəndən alır. Hər adansan sən. Ulan? Yoxdur elə şeylər səndə. 700 manla get gir. Hə. Şirkət edar elə. 9-da yat, 8-də dur. Belə pis vərdişlədər yox. Heç bir. Biraz daha yoxdur. Xalqın uşağı sənsən, hə? Hə?